Özü təqdim edin cəmiyyət olmasın. Ayxan. Ayxan. Ayxan, hansı məktəbdə oxuyursan? 5 nömrəlidə. 5 nömrə orta məktəbdə. Bəli. Sənə belə bir sualla müraciət eləmək istəyir. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Yevlax Şəhidlər xiyabanı... Getmişəm, amma yerini tam deyəməyəcəm. Yerini deyə bilmirsiniz. Yaxşı, bəli. İkinci bir sualımıza belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olunmuş rayonlarımızdan hansılarını adını bilirsiniz? İşğal olunmuş rayonları ermənilər işğal edib. Xocalı, Laçın, Ağdam. Sonra... Gəl, bizə səbir ol, qardaş. Gözlə. Sonra, vallahi yadıma gəlmirik, elə çox az bilirəm. Oldu, çox sağ olun. Sizə sağ olun. Salam, özü təqdim edin zəhmət olunuz. Salam, mən Əsgər Nizat. Nizat, neçə nömrə məktəbdə təhsil alırsın? 4 nömrə məktəbdə təhsil alıram. Yevlax şəhər 4 nömrə orta məktəbdə. Sənə belə bir sualla müraciət etməsi, Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Yevlax şəhərində Şəhidlər xiyabanı sahil park var. Sahil parkın arxasında yerləşir. Yəni, o tərəfdə yerləşir. Özüm də getmişik. Yəni, Şəhidlər xiyabanda necəfə olmuşam. Şəhidlər 20 yanvarda, yəni, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Amin. Özüm də Şəhidlər xiyabanda olmuşam. Yəni, xalqımızın başına gələn bu faciədir. Yəni, bunu heç kim unutmamalıdır. Hər kəs, hər 20 yanvarda deyil, həmişə, yəni hər gün bunu xatırlamalıyıq, hər gün yad etməliyik, hər gün şəhidlərimizin xiyabanına yəni getməliyik, qərənfil qoymalıyıq. Mən belə fikirləşirəm. Çox sağ ol. Yaxşı, ikinci sualımız var sənə. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olunmuş rayonlarımızdan hansılar tanıyırsınız? Adlarını bilirsiniz. Laçın, Xocavənd, Şuşa, Kəlbəcər. Yəni bir çoxunu tanıyıram sadəcə olaraq. İndi Çox sağ olun. Özü təqdim edin zəhmət olmasa. Mən Vəliyev Elgiz. Elgiz neçə nömrəli məktəbdə təhsil alırsan? 9 nömrəli. Yevlax şəhər 9 nömrəli. Siz? Mən Vəliyev Bilal 9 nömrəli məktəbdə təhsil alıram. Bayxudar Ramal 9 nömrəlidir. Rəhməlifa 9 nömrəlidir. 9 nömrəli. Sizə belə bir sualla müraciət etmək istəyirəm. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Kür sahilin yanındadır. O sahil var, ev 31 tərəfində Kür. İndi bir sual verəcəm, siz dayanırsınız üçün, bu qardaşı tapsın, yəni deysin adlarını, sonra siz deyin. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarını adını bilirsiniz? Bir dedək istəyəm, Latval adalardan başlayaq, söz olaraq. Zəngüzar, Naxçıvan, Qarabağ. Qarabağ ümumi gedir yəni. Bəli, Qarabağ ümumi gedir. Naxçıvan neçənci ildə işğal olunur? Mən bilmirəm. Bilmirsən? Adlarını bilmirsən işğalçı Ermənistan? Laçın. Qarabağ. Qarabağ ümumidir. Allah. Adlar yadımdan çıxıb. Adlar yadımdan çıxıb. Tam yadımda deyil. Siz deyin. Xocalı, Şuşa, Laçın, Kəlbəcər, Füzuli, Ağdam, Ağdərə, bir də Xocavənd. Xocavənd. Yəni Ağdam, Kəlbəcər, Zəngilan, Qubadlı, Şuşa, Xocalı, Kəlbəcər, Füzuli. Bu kim rayonlar? Çox sağ olun. Təqdim edin zəhmət olmasa. Əməli Cəlil. Neçə nömrəli məktəbdə təhsil alırsan? 1 nömrəli məktəbdə. 1 nömrəli məktəbdə. Sənə belə bir sualla müraciət eləmək istəyirik. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Şəhidlər xiyabanı Kürünqıranda. Kürünqıranda. 32-ci məhəllədə. 32-ci məhəllə. Yaxşı, ikinci bir sualımıza belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olunmuş rayonlarımızdan hansılarını adını bilirsiniz? Xocalı, sonra Zəngilan, Xocalı, Zəngilan, elə İravanın özü orada bizim torpaqlarımız olub. Sonra bu qədər. Xocalı, Qarabağ bölgəsi. Yox, Qarabağ yəni biləm. Qarabağ ümumi gedir. Yəni əyalətdir yəni. Yəni onun rayonların adlarını, işğal olunmuş rayonlarımızın adlarını. Rayonların adları Zəngilan, Şuşa, Xocalı, Xocavənd, sonra Xocavənd. Sonra yazma kəminlərdir. Oldu, çox sağ olun. Özü təqdim edin zəhmət olmasa. Sayın Ürəngiz, 3 nömrəli məktəbdə oxuyuram. 3 nömrəli məktəbdə siz? Əlizadə Ülvi, 5 nömrəli sayılı məktəbdə oxuyuram. 5 sayılı məktəbdə oxuyursunuz. Yevlax şəhərində Şəhidlər xiyabanı haradadır? Kürünqıralı tərəfdə. Kürünqıralı tərəfdə, bəli. Yaxşı, ikinci sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olunmuş rayonlarımızdan hansılarını adını bilirsiniz? Füzuli, Cəbrayıl,
Qarabağın bütün ərazisi, Şuşa, Laçın, Xocavənd, Xocalı. 11 dənə rayonumuzdur. Zəngilan, Xocalı, Şuşa, Laçın, Xocavənd, Ağdam və s. bu qədər. Çox sağ ol. Sağ ol. Özü təqdim edin zəhmət olmasa. Kamil Məmməzadə. Neçə nömrə məktəbdə təhsil alsan Kamil? 7 nömrə. 7 nömrəli məktəbdə. Kamil, Yevlax şəhərində Şəhətlə xiyabanı harada yerləşir? Yevlax şəhətlə xiyabanı. Yaxşı, bilmədim. İkinci sualımız belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarının adını tanıyırsan, hansılar bilirsən? Xocavənd. Ondan sonra Ağcabədi. Sonra Xocalı. Ağdamza. Ağcabədi neçənci ildə işğal olunub? Adımda qalma bax. Oldu, çox sağ ol. Özü təqdim edin zəhmət olmasa. Bayram Ülvi. Ülvi, neçə nömrəli məktəbdə təhsil alırsan? 6 nömrəli məktəbdə. Yevlax şəhər 6 nömrəli məktəbdə. Sənə belə bir sualın müraciət etmək istəyirik. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Sahildə. Sahilin bölümündə yerləşir. Sahilin yanında. Yaxşı, ikinci sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılar tanıyırsan? İşğal olmuş rayonlardan. Tanımıram, yox. Adlarını bilmirsən? Oldu, çox sağ ol. Sağ ol. Təqdim edin zəhmət olmasa. Məmmədova Türkan. Türkan. Neçə növbə məktəbdə təhsil alırsınız? 5. 5 sağ ol. Hüseynova Gülnar, 5 nömrəlidir. 5 nömrəlidir. Sizə belə sualın müraciət edilmişsiniz. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Kür sahili deyilən ərazidə o ərazilərdə olur. O ərazidə. Dəyək bilmirsiniz. Yaxşı, İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olunmuş rayonlarımızdan hansılar tanıyırsınız? Kəlbəcər, Şuşa, Qarabağ. Qarabağ ümumi gedir. Hə, Zəngilan, sonra Ağdam, Ağdaş. Ağdaş neçənci ildə işğal olunub? Ağdaş 1993 ildə. 93-cü ildə? Bəli. Siz bilirsiniz adlarını? Xeyr. Oldu, çox sağ olun. Özü təqdim edin zəhmət olmasa. Bəşirzadə Elçi bəy. Elçi bəy. Belə bir sualla sənə müraciət etmişəm. Hansı məktəbdə oxuyursan Yevlax şəhərində? 5 nömrəli. 5 saylı məktəbdə oxuyursan. Yaxşı. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Yevlax şəhərində Şəhidlər xiyabanı nə idi onun adı? Kür tərəfdə. Sahil tərəfdə. Sahil tərəfdə. Yaxşı. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarının adını bilirsən? Laçın, Şuşa, sonra Laçın, Şuşa, Laçın, Şuşa, sonra tələsmə, sərbəst ol, nə rahat olmalı, gözləyirik, say. Laçın, sonra Şuşa, Cəbrayıl, sonra bilmirsən. Hə. Çox sağ ol. Ümidin zəhmət olmasa. Hüseynov Əli. Əli neçə nömrəli məktəbdə təhsil alırsan? 3 nömrəli məktəbdə. 3 nömrəli məktəbdə. Sənə belə bir sualla müraciət etmək istəyirik. Bəli. Yevlax şəhərində Şəhidlər xiyabanı hardadır? Yevlax şəhərində Şəhidlər xiyabanı. Bilmirsən. Yaxşı, ikinci bir sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarının adlarını bilirsən? Füzuli, Şuşa, Laçın, Kəlbəcər, Xocavənd və mən. Bunlar bilirsiniz bizə. Və. Oldu, sağ olun. Sağ olun. Təqdim edin zəhmət olmasa. Məmmədov Abizər, 7 nömrəli məktəbdə oxuyuram, 9-cu sinif tələbəsiyəm. Kərimov Fərid, 7 nömrəli məktəbdə oxuyuram. Nizamədinə 7 nömrəli məktəbdə oxuyuram. 7 nömrəli məktəbdə. Yaxşı, sizə belə bir sualla müraciət edirəm. Bəli. Gəl bura. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Şəhidlər xiyabanı sahil burada sahilin yanında. Sahilin yanında. Gəl bura. Harada yerləşir Şəhidlər xiyabanı? Şəhidlər xiyabanı da yerləşir. Yox. Burada gülməli bir şey yoxdur ki. Amma bu Şəhidlər xiyabanı yerləşir. Tanıyırsan Şəhidlər xiyabanı? Harada yerləşir?
Sahildə də nə? Sahildə. Yaxşı. Bu işğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarının adını bilirsiniz? Bax. Ağdam. Şah, Laçın, Kəlbəcər, Xocalı, Xocavənd, Zəngilan, Cəbrayıl, Füzuli. Xocavənd, Şuşa, İbadlı, Zəngilan, sonra. İbadlı yox, Ordubad. Ordubad? Ordubad. Ordubad, Ordubad neçənci ildə işğal olunur? Ordubad, illəri 1993 ildə. İlin bilmirsiniz, 93, Ordubad rolunu 93 ildə işğal olunur. Xocavənd, Xocalı, Zəngilan. O İbadlı deyil, Qubadlıdır. Qubadlı, hə, Qubadlı, Zəngilan, sonra. Sonra... 11 dənə, hamısını saydı. Sonra nə qaldı? Zəngilan, Şalatın, Şəlbəcər, Xocalı, Xocavənd. Hə, Cəbrayıl. Sonra. Füzuli. Şü. Hamısını saydı. Çox sağ ol. Sağ ol. Özü təqdim edin, zəhmət olmasa. Ən Abdullayev İlkin. İlkin, neçə nömrəli məktəbdə oxuyursan? Bir nömrəldə. Bir nömrəli məktəbdə təhsil alırsan. Sənə belə bir sualla müraciət edirmişsin. Yevlax şəhərində Şəhidlər xiyabanı hardadır? Kürünqıranda. Kürünqıranda. Yaxşı. İkinci sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansıları tanıyırsan? Mən Ağdam, Şuşa, sonra Qarabağ. Qarabağ ümumi gedir. Yəni onların tək-tək rayonlar var. Tək-tək rayonlar. Ağdam, Şuşa, Ağcabədi. Ağcabədi neçənci ildə işğal olunub? 1992-ci. İkinci ildə. Oldu, çox sağ ol. Siz də sağ olun. Təqdim edin zəhmət olmasa. Həsən Zeyd. Zeyd. Zeyd neçə nömrəli məktəbdə təhsil alır? Bir nömrəldə. Bir nömrəldə. Sən adı təqdim edin. Mustafa Ali Sərxan. Sərxan. Bir saat tam orta məktəb. Bir saat tam orta məktəb. Yevlax şəhərində Şəhidlər xiyabanı harda yerləşir? Kürünqırağı tərəfdə. Kürünqırağı tərəfdə. Yaxşı, ikinci sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansıların adını bilirsiniz? Sən say, soru say. Ağdaş tərəfi. Tələsmə, narahat olma. Xocalı, Ağdaş yox. Ağdam. Laçın, sonra Xocavənd. Sonra? Xocalı, Laçın, Ağdam, Şuşa. Sonra? Ləki. Ləki nədir? Ləki neçəncə ildə işğal olunur? Min... Güldə. Yox, gülmə, qoy yadına düşsün daha. Yox, o yadına çıxı. Oldu, çox sağ ol. Bir zəhmət olmasa. Əliyev Samir. Samir, neçə nömrəli məktəbdə təhsil alırsan? Yevlax rayonunun Nərmanabad kəndi. Nərmanabad kəndindən, çox gözəl. Sənə belə bir sualla müraciət eləmək istəyirəm. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Yevlax şəhərində Şəhidlər xiyabanı, mən kəndində qalam daha doğrusu, amma belə tərəf, bu tərəfdə yerləşir, də Kürünqıraq tərəfdə. Kürünqıraq tərəfdə, yaxşı. İkinci sualımıza belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarını danışsan, hansılarını adını bilir? Füzulidir, Kəlbəcərdir, sonra Ağcabədi. Ağcabədi nədir, estağfurullah? Nərat olmayı tələsmə, gözlürük, səbirli ol, səbirli ol, təmkinli ol, biraz sakit ol, sakit de. Füzuli, sonra nə qaldı? Elə bu qədər. Elə bu qədər bilirsin. Hə. Çox sağ ol. Sağ ol. Təqdim edin, zəhmət olmasa. Adın familiyadır, adın familiyadır. İsmailov Neymət. Neymət. Neymət, neçə nömrəli məktəbdə oxuyursan? 5 nömrəli. Neçən sinifdə oxuyursan? 5-də. 5 nömrəli məktəbdə 5-ci sinifdə oxuyursan. Çox gözəl. Sənə belə bir sualla müraciət etmək istəyirəm. Yevlax şəhərində Şəhidlər xiyabanı harda yerləşir? Tələsmə, səbir ol, narahat olma. Gəncədə. Gəncədə. Yaxşı. Bəs bu işğalçı Ermənistan Respublikası eşitmisən də? Dərsdə deyir, keçirlərmi sizə Ermənistan Respublikasının ki, işğalçıdır, torpaqlarımızı işğal edin? Bu işğal olunmuş rayonlarımızdan hansılarını adını bilirsən? Yevla, Bakı, sonra Bərdə. Yevla, Bakı, Bərdə. Bunların tarixlərini bilirsən, işğal olma tarixlərini. Başqa bildiklərin varsa say. Bilmirsən. Çox sağ ol. Sağ ol. Təqdim edin zəhmət olmasa. Adın? Dadaşov Aytac. Aytac. Quliyeva Mədinə.
Neçə nömrəli məktəbdə təhsil alırsınız? 7 nömrəli. İkinizdə 7 nömrəli. Sizə belə bir sualla müraciət eləmək istəyir. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Yaxşı, yaxşı. Neçən sinif tələbələrsiniz siz? 6. 6-cı sinif, hər ikiniz. Yaxşı, ikinci sualımız belə olsun. Bunu bilək, bilmədiniz. İşğalçı Ermənistan Respublikası haqqında dərs keçirilərmi sizə dərslikdə? Bəli. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansılarını adını bilirsiniz? Bir-bir sayın. Zəncilan, Cəbrayıl, Füzuli, ondan sonra Xocalı, Laçın, Şuşa, Laçın, Şuşa. Füzuli. Bilmirsən. Sonra oldu, çox sağ ol. Öz təqdim edin, zəhmət olmasa. Yox, mən tuturam, narahat olma. Adı, familiyadır, adı, soyadıdır? Yaşar Bukavacı. Nə? Yaşar Bukavacı. Yaşar. Yaşar, neçə nömrəli məktəbdə təhsil alırsan? 4 nömrəli. 4 nömrəli orta məktəbdə. Sənə belə bir sualla müraciət eləmək istəyirik. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Şəhidlər xiyabanı hardadır? Körpünün yanına. Körpünün yanında. Yaxşı. Bu işğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan adlarını bildiklərin var? Saya bilərsən? Şuşa, Xocalı, Xocavənd onlardır. Şuşa, Xocalı, Xocavənd eləyik. Narahat olmayı, tələsmə. Sən tələsən yoxdur. Rahat-rahat say. Dedim də. Üçün bilirsən, bunlar bilirsən, nə bilirsən? Oldu, çox sağ ol. Özü təqdim et, zəhmət olmasa. Adın, soyadın? Kənan. Yani. Allah verdi. Kənan, neçə nömrəli məktəbdə təhsil alırsan? 6 saylı. 6 saylı. Sənə belə bir sualla müraciət eləmək istəyirəm. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Düzdür, narahat olma. Düzdür, sən düzdür. Fikirləş. Yada sal, narahat olma. Tələsmə, gözləyirik. Yaxşı, bu sualı bilmədim. İkinci bir sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansının adını bilirsən? Bilmirsən, hatta? Elə yaxşı bilmirəm. Kimdir tarix müəllimin? Anam. Öz anazdır tarix müəllimin. Tarix müəllimin öz tərsinə zaman keçir. Çox sağ ol. Özü təqdim et, zəhmət olmasa. Ağazadə Samir. Samir, Samir neçə nömrəli məktəbdə təhsil alır? 9. 9 nömrəli. Sənə belə bir sualla müraciət eləmək istəyirəm. Yevlax şəhərində Şəhidlər xiyabanı harada yerləşir? Kürün qırağı tərəfində. Kürün qırağında. Yaxşı, ikinci sualımız da belə olsun. İşğalçı Ermənistan Respublikası tərəfindən işğal olmuş rayonlarımızdan hansıları tanıyırsan? Xocalı, Ağdam. Say, narahat olma, narahat olma. Yadın nəydi yandım? Narahat olma, gözləyirik, bayağı da düşdükcə deyin. Uşaq. Xocalı. Bu qədər elə. Bu qədər. Çox sağ ol. Sağ ol.